Bakıda Beynəlxalq Avtomobil Federasiyası həftəsi davam edir. Bugün səhər saatlarından FIA Prezidenti Muhammed Ben Sulayemin iştirakı ilə iclaslar başlayıb. Qeyd edək ki, Beynəlxalq Avtomobil Federasiyası həftəsində iştirak etmək üçün dünyanın müxtəlif ölkələrindən avtomobil təşkilatları, avtomobil idmanının görkəmli simaları Bakıda bir araya gəliblər. Ümumilikdə Federasiyanın Bakı tədbirlərində 128 ölkədən gələn nümayəndələr, klub təmsilçiləri həmçinin onlayn şəkildə tədbirə qoşulan nümayəndələr iştirak edir. FIA Baş Assambleyalarının daxili iclasları dekabrın 8-nə dək davam edəcək. Dekabrın 8-də isə Heydər Əliyev Mərkəzində Beynəlxalq Avtomobil Federasiyası Baş Assambleyasının yekun iclası olacaq.